COVID-19 virusuna qarşı vurulan vaksinlerin sayı 1 milyonu ötüb. Azərbaycanda vaksinasiya hazırda tibb məntəqələrlə yanaşı səyyar şəkildə aparılır. Ölkənin ən iri şirkətlərində olan Paşa Holding məhdud məsuliyyətli cəmiyyətində 200-dən çox əməkdaşı peyvənd olundu. Qurumun daha çox 30 yaşdan yuxarı əməkdaşları bu prosesə cəlb edilib. Vaksinasiya olunacaq hər bir əməkdaş öncə müayinədən keçir, onların təzyiqi, temperaturu və digər sağlamlıq imkanları yoxlanılır. Daha sonra isə peyvənd olunurlar. Əslində bu bir günlük məsələ deyil. Təbii ki, 8500 nəfərdən çox insanı əhatə etmək bir gündə çətindir. Onun gibi bu davamlı olaraq baş verəcək. Əsasən əməkdaşlarımız birinci dozanı qəbul edir. Onların sırasında həmçinin artıq birinci dozanı almış, burada isə ikinci dozanı qəbul edirlər. İşçi tərkibi təxminən 8500-dən çox olan Paşa Holding'in hər bir əməkdaşı könüllü olaraq prosesə qoşulublar. Əməkdaşların fikrincə peyvən indiki halda insan həyatı üçün əsas sığortadır. 89-cu il təvəllüdüm, 32 yaşım var. Birinci doza üçün müraciət elədim. Vurdular, yəni iynə normal hər şey qaydasındadır. İkinci doza üçün inşallah yaxınlaşacağım. Hər kəsə tövsiyə edərdim. Vaksinasiyayla bağlı müraciət eləsinlər. Birinci dozanı alırdım. Yaşım 38 olacaq. Özümü çox yaxşı hiss edirəm, çox rahat. Tövsiyəm odur ki, hamını vurdursun. Yəni bu çox vacibdir, əhəmiyyətlidir. Sinovac dozasıdır, big doza ilə götürmüşəm. Məsləhət görürəm təbii ki, COVID hal-hazırda dünyanı sarıb. Odur ki, qorunmaq lazımdır. Ümid edirəm ki, hamı sağlam həyata bir addım yaxınlaşacaq. Mən tam könüllü şəkildə bu qərara gəlmişəm, çünki düşünürəm ki, hər kəs vaksinasiyadan keçməlidir. Həkim Asif Qarayev bugünədək vaksinasiyanın hər hansı bir fəsadı ilə üzləşmədiyini və hər kəsə peyvənd olunmağı tövsiyə etdiyini deyir. Bu bir həftə müddətində biz, mən şəxsən, mənim bir qadam, mindən artıq peyvəndləmə işini həyata keçiribdir. Bu qədər pasiyentin içərisində cəmi bir dəfə bir xəstəmizdə yüngül dəri səpkələri və qaşınma halları olub. Başqa digər yanaşı təsirlər mən müşahidə etməmişəm. Ona görə də hesab edirəm ki, deməli, Sinovac peyvəndi çox yaxşı peyvəndi, keyfiyyətli peyvəndi və insanları peyvəndləməyə dəvət edirəm. Ona görə ki, belə bir pandemiyanın qarşısının alınmasında və onun belə deyək, həyatımızdan yox olmasının yeganə yolu peyvəndləmə işini mütəşəkkil sona çatdırmaqdır. Vaksinasiya prosesi təbib tərəfindən tam ödənişsiz həyata keçirilir. Təbibin departament rəhbəri Aygün Əliyeva 2000-dən artıq dövlət qurumunun əməkdaşının vaksinasiya prosesində iştirak etdiyini açıqladı. Bu həftədən başlayarıq isə müxtəlif özəl qurumlardan gələn müraciətlər nəzərə alınıb. Belə ki, biz bugün Paşa Holding məhdud məsuliyyətli cəmiyyətin daxilində olan müxtəlif törəmə şirkətlərin 200-dən artıq əməkdaşının vaksinasiya prosesinə cəlb olunmasını həyata keçirdəcəyik. Növbəti günlərdə isə McDonald's restoranlar şəbəkəsi, Sədarət Ticarət Mərkəzi və digər özəl qurumlardan gələn müraciətlər nəzərə alınacaq. Qeyd edək ki, vaksinasiya strategiyasına uyğun olaraq hazırda 40 yaşdan yuxarı şəxslər peyvənd olunurlar.